İyunun 6-sında Bakıda Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi, Azərbaycan Milli Elmlər Akademiyası və AMİA nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyi nəsr edilmiş seismologiya və mühəndis seismologiyası mövzusunda 7-ci beynəlxalq konfrans öz işinə başlayıb. Tədbirdən öncə konfrans iştirakçıları Fəxri Xiyabanda müasir Azərbaycanın memarı və qurucusu, xalqımızın ümummilli lideri Heydər Əliyevin məzarı üzərinə tərgül dəstələri qoyub ruhu qarşısında baş əyiblər. Konfransda giriş nitqi ilə çıxış edən akademik sahibi Beyli bildirib ki, bu tədbirlər sırasında Türkiyənin, Özbəkistanın, Gürcüstanın elmlər akademiyalarının, Asiya elmlər akademiyalar və cəmiyyətlər assosiasiyasının rəhbərliklərinin iştirakı ilə keçirilən AMİA-nın ümumi yığıncağının xüsusi iclası önəmli əhəmiyyət daşıyır. Bugünkü konfransın önəminə toxunan akademik sahibi Beyli bildirib ki, hazırda ölkə başçısının dəstəyi ilə AMİA nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi işğaldan azad olmuş ərazilərdə seismoloji xidmət mərkəzlərini qurmağa başlamışdı. Bu il onlardan bir neçəsinin açılışı olacaq və bütün zəruri hazırlıq işləri də görülür. Bu prosesdə qardaş Türkiyə Cumhuriyyətinin də göstərdiyi diqqət və qayğını qeyd etməyi özümə borc bilirəm. Fövqəladə Hallar Nazirliyi ilə AMİA-nın nəzdində Seismoloji Xidmət Mərkəzini birgə keçirdiyi bu tədbirdə elm adamları ilə yanaşı eyni zamanda digər dövlət qurumlarının nümayəndələri də iştirak edirlər. Türkiyədə bu ilin fevral ayında baş vermiş zəlzələnin ağır nəticələrinin regionda seismologiya elminə olan diqqəti artırdığını deyən natiq, dəhşətli hadisənin ilk saatlarında Prezident İlham Əliyevin tapşırığı əsasında Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının qardaş ölkədə xilas etmə işlərinə cəlb edildiyini, Azərbaycanın humanitar yardımlar göndərdiyini, AMİA-nın müxbir üzvü Qurban Yetirmişinin rəhbərliyi ilə Seismoloji Xidmət Mərkəzinin əməkdaşlarının həmin bölgədə müasir texnologiyalar tətbiq etməklə elmi tədqiqatlar apardıqlarını söyləyib. Azərbaycan seismoloqlarının Türkiyənin AFAD təşkilatı ilə sıx əlaqələri var. Akademiya rəhbəri həmçinin Kahramanmaraş bölgəsində ölkəmizin dəstəyi ilə 1000 evdən ibarət Azərbaycan məhəlləsinin salınacağını da diqqətə çatdırıb. Təqdimatla çıxış edən TÜBİTAK-ın rəhbəri Professor Hasan Mandal isə qeyd edib ki, Türkiyə zəlzələdən ən çox zərər çəkən ölkələrdən biridir. O, zəlzələ, daşqınlar, qida təhlükəsizliyi, xam maddə çatışmazlığı, miqrasiyanın gələcək 10 il ərzində başlıca fəlakətlər olacağını bildirib. TÜBİTAK-ın uzun illərdir zəlzələyə dair araşdırmalar apardığını deyən professor, həyata keçirilən tədbirlərlə fərdi tədqiqatların sistemləşdirilərək multidisiplinar araşdırmalara çevrildiyini, nəticələrinin mütəmadi ictimaiyyətə açıqlanması ilə cəmiyyətin də problemə cəlb olunduğunu söyləyib. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirinin müavini General-Leytenant Etibar Mirzəyev isə çıxışında mövzunun bəşəriyyət üçün əhəmiyyətinə toxunub. Türkiyədə fevral ayında baş vermiş zəlzələ zamanı Prezident İlham Əliyevin tapşırığı ilə Fövqəladə Hallar Nazirliyinin həyata keçirdiyi tədbirlər barədə məlumat verən Etibar Mirzəyev 940 nəfər Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının axtarış xilas etmə işlərinə qoşulduğunu, könüllülərin cəlb edildiyini, mobil səhra hospitalının qurulduğunu, qardaş ölkəyə humanitar yardımların edildiyini söyləyib. Daha sonra tədbir öz işini panel iclasları ilə davam etdirib. Qeyd edək ki, konfrans öz işini iyunun 9-unda başa vuracaq. Tədbir iştirakçılarının Şuşa şəhərinə səfəri də nəzərdə tutulub. Leyli Naimi qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.